SOKAR'ın təlim tədrisə sertifikatlaşdırma idarəsi növbəti dəfə beynəlxalq təlim akreditasiyalarından keçib. Nefqaz əməliyyatları zamanı insan həyatının təhlükəsinin təminatı SOKAR'ın əsas hədəflərindən biridir. Ona görə də bu təlimlər mütəmadi olaraq həyata keçirilir və hər bir sertifikatın qüvvədə olma müddəti var. Bu müddət bitdikdən sonra təlimçilər yenidən təlimlərə qoşulurlar. Aslında biz 4 yıl önce bu standartı almıştık ve 579 nefere yakın bizim əməkdaş bu kurslarda iştirak edib beynəlxalq sertifikalara layık görülmüşdü. Yeniden biz OPİTO'ya başvurduk ve bir ildən artık müddətdə auditler oldu. Məsləhətçi şirkətlerin köməkiyle biz Böyük Britaniyanın OPİTO standartına 3 istiqamət üzrə, BOSİ, TÜET və FUET sizlər layiq gerildik. Bu standarta SOKAR almaqla əslində Xəzər regionunda çalışan bütün dənizdə çalışan neftçilərə bu kursu təşkil edə bilər. Təkcə SOKAR için deyil, BP və ətrafında olan bütün müəssisələr, dənizdə çalışan bütün işçilər için biz bu kursları keçmək iqtidarındayıq. İnfrastruktur yenilənib, yeni vertolyot kabinası alınıb, bütün avadanlıqlar müasir standartlara uyğun yenilənmişdir. Təlimçilərimiz bizim həm yerli təlimçilərimiz var, həm də kənardan xarici dövlətdən təlimçimiz var. Yəni bu kurslar beynəlxalq standartların bütün tələblərini qorunmaqla həyata keçiriləcəkdir. Biz də SOKAR'ın təlim, tədris və sertifikatlaşdırma idarəsinin ixtisaslaşmış hovuz mərkəzində olduq. Neftçilər bu hovuzlarda dənizdə insan həyatının mühafizəsi qaydaları üzrə təlim keçirlər. Təlimdə iştirak edənlər texniki xidmət otağında olan xüsusi geyimləri geyindikdən sonra hovuza daxil olurlar. Daha sonra dənizdə həyata keçirilən neft-qaz əməliyyatlarında insan həyatının mühafizəsi və xilas etmə təxliyə üzrə təlimlərə başlayırlar. Dəniz obyektləri bu sahədə daha riskli olduğundan dənizdə baş verə biləcək situasiyalarla əlaqədar işçilər üçün əlavə biliklər tələb olunur. Buna görə də dənizdə fəaliyyət göstərən bütün işçilər və dənizə izam olunanlar icbari şəkildə dənizdə insan həyatının mühafizəsi üzrə bir sıra təlimlər keçməli və müvafiq sertifikatlar əldə etməlidirlər. Bu hovuzlar 3 dərinliyə malik hovuzlardır ki, burada təlimlər keçirilir və SOKAR tərəfindən təşkil olunan bu təlimlərdə iştirak etməyən neftçilərin açıq dənizdə işləməsinə icazə verilmir. Onu da qeyd edim ki, bu təlimlərdə 15 min nəfərin iştirakı nəzərə tutulur ki, həmin neftçilər təlim keçdikdən sonra açıq dənizdə işləyə biləcəklər. Onu da qeyd edim ki, SOKAR yalnız əməyin mühafizəsi sahəsində deyil, həm də neft və qaz sənayesinin müxtəlif istiqamətləri üzrə peşə təlimləri keçirir və həmin təlimlər beynəlxalq sertifikatlar əsasında təşkil olunur. Artıq 100 mindən çox Azərbaycan vətəndaşı SOKAR'ın təşkil etdiyi peşə təlimlərini uğurla tamamlayıb.